Israel is the sovereign decision of the Republic of Azerbaijan. İsrail Azərbaycan müstəqilliyini tanıyan ilk ölkələrdən biridir. Ölkələrimiz arasında diplomatik münasibətlərin tarixi 30 il bundan əvvələ gedib çıxır. İsrail Azərbaycan münasibətləri strateji xarakter daşıyır. Xalqlarımızın tarixi keçmişi var. Yahudilər Azərbaycan ərazilərində uzun illərdir yaşayırlar. Xalqlarımızın tarixi əlaqələri çox dərindir. And we are waiting for the decision of the Azerbaijani government.